Tibbi sığorta haqqında Azərbaycan Respublikasının qanununda edilən son dəyişikliklərə əsasən icbari tibbi sığortanın ölkənin inzibati ərazi vahidləri üzrə mərhələli şəkildə tətbiq olunması nəzərdə tutulub. Qərarda bu prosesin 4 mərhələdə aparılması və 2020-ci ildə tamamlanması nəzərdə tutulub. 2020-ci ilin yanvar-mart aylarında Naxçıvan Muxtar Respublikasının şəhər və rayonlarında, Mingəçevir şəhərində, Quba, Qusar, Xaçmaz, Şabran, Siyazən, Xızı, Şamaxı, İsmayıllı, Axsu, Qobustan, Balakən, Zakatala, Qax, Şəki, Oğuz, Qəbələ, Göyçay, Ucar, Zərdab, Kürdəmir, Yevlax və Ağdaş rayonlarında. 2020-ci ilin aprel-iyun aylarında Gəncə, Naftalan və Xankəndi şəhərlərində, Göygöl, Göranboy, Daşkəsən, Samux, Şəmkir, Qazax, Axstafa, Gədəbəy, Tovuz, Bərdə, Tərtər, Ağdam, Ağcabədi, Füzuli, Beyləqan, Xocalı, Şuşa, Laçın, Xocavənd, Kəmbəcər, Ağdərə, Cəbrayıl, Füzuli, Qubadlı və Zəngilan rayonlarında, 2020-ci ilin iyul-sentyabr aylarında Şirvan şəhərində Lənkəran, Masallı, Lerik, Yardımlı, Astara, Cəlilabad, Salyan, Neftçala, Biləsuvar, İmişli, Saatlı, Hacıqabul və Sabirabad rayonlarında, 2020-ci ilin oktyabr-dekabr aylarında isə Bakı, Sumqay şəhərlərində və Abşeron rayonunda. İcbari tibbi sığortanın ölkənin inzibati ərazi vahidləri üzrə mərhələli qaydada tətbiqi, vətəndaşlara xidmətlər zərfi çərçivəsində ilkin səhiyyə xidmətinin, təcili və təxirə salınmaz tibbi yardım xidmətinin, ambulator və stasionar, o cümlədən dəyəri yüksək olan həyati vacib tibbi xidmətlərin göstərilməsinin daha effektiv tənzimlənməsi və ölkənin icbari tibbi sığortaya tam hazırlıqlı olmasını təmin edəcək.